Erdogan Qarabağda Türk hərbiçilərini aktivləşdirir. Türkiyə və Rusiya prezidentlərinin sonuncu telefon söhbətində Erdogan Putinə bildirdi ki, Qarabağda vəziyyətə nəzarət etmək üçün Ağdamda yerləşən Rusiya-Türkiyə birgə monitoring mərkəzinin imkanlarından istifadə edilməlidir. Bu, Türkiyənin mərkəzlə bağlı isteyənini ilk dəfə açıq şəkildə dilə gətirməsi idi. Ardınca Ankara mərkəzlə bağlı 2 addım atdı. Türkiyənin dövlət televiziyasında məhətarı mərkəzə izam olundu. Mərkəzin fəaliyyətə başlamasından indiyə qədər Ermənlərən atəşkəsi minimum 203 dəfə pozduq açıqlandı və bununla Türk hərbiçilərinin fəaliyyəti təqdim edildi. Türkiyənin Azərbaycandakı səfiri Bağçı və hərbi atəşkəsi general Zəkirliyə yolçun mərkəz ziyarət etdi. Azərbaycan torpaqlarında rus sülh məramlıları və onların himayə etdiyi səfaratçıların əl qolunu bağlamağın hələ ki yeganə yolu Türk hərbiçilərinin fəaliyyətinin artdırılması və nəzarət məsələsində balansı taraslamasıdır. Ərdoğunun etmək istədiyi budur. Məvacilə Ankara sərhəddinin delimitasiyası demarkasiyasından sonrakı dövrdə hazırlıq işləri görür. Bundan sonra mərkəzin, xüsusilə mərkəzdəki Türk hərbçilərinin daha aktiv fəaliyyətini görə bilərik.